Xarici İşlər Naziri Ceyhun Bayramovun Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu ilə telefon danışığı baş tutub. Nazirlər bölgədə mövcud olan son vəziyyət, o cümlədən üç tərəfli bəyanatların icrası ilə bağlı məsələləri müzakirə ediblər. Bölgə ölkələrinin iştirakı ilə 3-3 formatında əməkdaşlıq platformasının həyata keçirilməsi üzrə fikir mübadiləsi aparılıb. Telefon danışığı zamanı tərəflər qarşılıqlı maraq doğuran digər məsələləri də müzakirə ediblər.